Bugün dünya gündemini zəbt edən koronavirusla hər kəs mübarizə aparır. Ölkəmizdə bununla bağlı bir sıra təhlükəsizlik tədbirləri həyata keçirilir. Biqaz xəbər verir ki, hər kəsdə olduğu kimi məşhurlarda da koronavirus həyəcanı yaranıb. Belə ki, bir çox məşhurlar evdə qal hashtag açaraq virusdan qorunmaq üçün boş vaxtını necə keçirə biləcəyi haqda evdə alternativ yollar fikirləşirlər. Yeni ailə quran Aynikanın idmançı həyat yoldaşı Kənan Əliyev də Instagram hesabında video paylaşıb. O, dostu ilə evdə topla oynayaraq vaxtını keçirdiyini göstərib. Sözcədən videonu təqdim edirik.